İlahi ədalət öz yerini tapır. Əli Azərbaycanlıların qanına batan erməni terrorçuları Azərbaycan qanunları qarşısında cavab verir. Onlardan biri vaxtı ilə cinayətkar xunta rejiminin başında olan Arayik Artunyandı. 3 il əvvəl Gəncədə törədilən hərbi cinayətlərə görə öyünən Arayik məhz elə Gəncə terrorunun ildönüm ərəfəsində həbs olunaraq cinayət məsuliyyətinə cəlb edildi. Onun saxlanması xəbəri 3 il öncə törədilən terrorun acısını hələ də yaşayan gəncəllərin yanğı ilə dolu ürəyinə su səpib. Həmin günü 10 dənə qonşumuzu itirdik. Onlardan mənim əsasən uşaqlıq dostum Ülvi, Adil. Həmin zərbə, raket zərbəsi nəticəsində mənim 10 qonşum rəhmətə getdi. Alı olan hamısına rəhmət eləsin. İnansız Mədinə xanım, gecə yuxuma girirlər onlar. İndi bu son vaxtlar tez-tez belə deyək də girirlər yuxuma. Mən hələ maat çatmamışdı ki, nə baş verir, görəsən nə olubdur. Artıq 1-2 saatdan sonra mən özümə gələndən sonra gördüm ki, nə dəhşət bir hadisələr baş verib. O günlər heç bir gəncəlinin yadından çıxmayacaq. Hərbi əməliyyatların getdiyi ərazidən kilometrlərcə uzaqda olan gəncənin dəfələrlə raket atəşinə tutularaq dinc insanların qətlinin hədəflənməsi sadəcə düşmənin nə qədər məkirli, qəddar olduğunu bir daha sübut etdi. O qanlı terror aktları nəticəsində 26 dinc sakin həyatını itirdi. 3-10 illik keçməsinə baxmayaraq, soyqırımçı, terrorçu mahiyyətdə az da olsa dəyişiklik baş vermədiyinin şahidi olduq. 90-cı illərdə Azərbaycan ərazilərində etnik təmizləmələr, qətliamlar törədən erməni cəllatları yenə öz amplasında idi. Lakin bir şeyi unutmuşdular. Azərbaycan 90-cı illərdəki Azərbaycan deyil. Həyasızcasına Gəncəyə vur əmri verdiyini, digər şəhərlərimizi də raket atəşinə tutmaqla hədələyən, bizi özümüzə gəlməyə səsləyən Arayik Artunyan və onun terrorçu silahdaşları indi layiq olduğunu yaşayır. Təbii ki, Azərbaycan ədalətinin mühakiməsində. Bu günləri mən sevinçliyəm ona görə ki, və məncə onların ruhları da şaddır və şəhid olanların qovumları da bir dəqiqə çox sevinirlər ki, bu terroru törədənlər cəzasız qalmadılar. Arayikin orada Vardanyan var idi, 4-5 nəfər bu cinayətkarlar, hərbi cinayətkarlar. Bunların tutulmağı bir Azərbaycanlı kimi məni də sevindirdi. Şəhidlərin ruhu da şad oldu. Gəncə terrorunun iştirakçıları deyim, əmr verənlər deyim, hamısı layiqli cəzalarını aldılar. İllər ərzində Xocalıda, Ballıqayada, Başlıbeldə, Gəncədə, Bərdədə, Tərtərdə saysız-hesabsız cinayətlər törədənlər, dinc Azərbaycanlıların qanına soyanlar indi haqq-ədalət qarşısında cavab verməlidir. Qondarma rejimin əski parçası indi layiq olduğu yerdə. Cinayətkarlar isə Azərbaycan bayrağının fonunda onlara kəsiləcək cəzanı gözləyir. Mələk İnqilablı, Mədnə Nik Nəcət, Rüfət Bayramov, ATV Xəbər.